Reuters'in məlumatlarına əsasən, satış 90% azaldığı üçün 2020-ci ilin yaz ayları yüzlərlə moda mağazaları üçün fəlakət olub. Ekspertlərin fikrincə, onlayn satışlar itirilmiş gəlirləri ödəmək iqtidarında deyil, ancaq bəzi kiçik mağazalar biznesdə ulduzlaşmağın yaradıcı yollarını tapır. Biz bir qədər fərqli moda sahəsi satıcısıyıq. Xüsusi və ekskluziv olduğu üçün inventarımızı böyük şəbəkə mağazalardan daha uzun müddətdə saxlayırıq. Bəzən bir əşyanın inventarını satmaq üçün bir il və ya daha çox vaxt tələb olunur. Biz moda sahəsi haqda düşünülən yerdən uzaqdayıq. Etdiyimiz bu deyil. Geyim satırıq, paltar satırıq, satdığımız şeylərin çoxunu 10 il əvvəl, 20 il əvvəl də geyə bilərdiniz. Moda satış mağazalarının pandemiya səviyyəsindən əvvəlki fəaliyyətə nə vaxt dönə biləcəyi hələ məlum deyil. Ştatlar tədricən qapanmalardan çıxdıqca hər gün daha az tutumlu mağazalar açılır və məcburi hərarət yoxlamaları həyata keçirilir. Onların bir çoxunda paltar dəyişmə otaqları bağlı qalmaqdadır. Bu stresli bir nikbinlikdir. Biz sifarişlər üçün açılırıq. Əgər zənglər başlarsa, bunun nə anlama gələcəyini dəqiq bilmirik. Ancaq tərəqqinin olduğunu görməyimiz bizi həyəcanlandırır. Mütəxəssislər deyirlər ki, moda sahəsinin pərakəndə mağazalarının əksəriyyəti yenidən açılanda böyük satışlardan başlayacaqlar. Bu dəfə yalnız onlayn deyil, həm də mağazada.